Muradcığın gözəl bağı var idi. Güllərin ətri, quşların səsi adam valeh edirdi. Gülsün mənə bu bağa məni uşan deyərdi. Yaz idi, bir gün o güllərə su verəndə çölləri ağladı. Çay bağında xar bülbül də olaydı. Şuşanın yaşığı xar bülbül idi. Bir gün Murad bağda oynardı. Qulağına gözəl bir quş səsi gəldi. Baxdı ki, nar budağına qonmuş, bülbül cəh-cəh vurur. Murad sevirə-sevirə nəşir səslədi. Nənəcan tez bulağa gəl, bağımda xar bülbül gəlib. Gülsün nənə eyvana çıxıb təəccüblə dedi. Murad, sən burada yaşırsan, xar bülbül burada nə gəzir? Murad budaqdakı quşu göstərdi. Bax nənəcan, bu da xar bülbül necə cəh-cəh vurur. Ay mənim gözəl balam, xar bülbül quş deyil, güldür. Buralarda bitmir, onun vətəni Qarabağdır, Şuşadır. Gülsün nənə nəvəsinin boynunu qucaqladı, onun gözləri yaşadı.